İnsan gerek geçmişin hardan hara geldiğin unutmasın. Heç vaxt unutmaram. Böyük, dərin hüzün hissləri ilə deyirəm ki, bugün təəssüf ki, mənlə bir yerdə addımlayan bizim sənətimiz söz savaşı olub. Söz meydanı olub və o meydanlarda mənim silahdaşlarım olub. Onlardan bir ikisi dünyasını dəyişib. Allah onlara qəni-qəni rəhmət eləsin. Biri həyatdadır, biraz çətinliyi var. İnşallah Allah'ın köməkliyi ilə tez bir zamanda Allah yol açar. Və mən özlüyümdə düşündüm, biz bu konsert proqramını fikirləşəndə, planlaşdıranda, özlüyümdə düşündüm ki, əgər mənim həmkarlarım, silahdaşlarım, dostlarım yanımda olmasa belə mənim borcumdur onları yad eləmək. Bu, onların ruhuna da xoş olar, doğmalarına da xoş olar. Söhbət təbii ki, Vüqardan, Aydından, Rəşaddan gedir. Allah Rəşada can sağlığı versin, Vüqara, Aydına qəni-qəni rəhmət eləsin. Hərəsinin repertuarından bir hisslə hazırlamışıq sizin üçün. Çünki mən bilirəm bizi sevənlər bir yerdə sevib, bir səhnədə sevib, dördlük olaraq sevib, beşlik olaraq sevib, amma bir səhnədə seviblər bizi. Və bugün təbii ki, onlar mənim imkanım olsaydı, mümkün olsaydı, əlimdə o ixtiyar olsaydı, təbii də ki, onlar mənim bugünümdə mənim yanımda olardılar. Amma yanımızda olmasalar da, gəlin onları da yad eləyək, doğmalarına da xoş geçsin, bizi sevənlərə də xoş gəlsin.